Qadınların ürəyi kişilərin ürəyindən daha sürətli döyünür. Qadınlar kipriklərini kişilərdən 2 dəfə çox qırpırlar. Qadınların immuniteti kişilərinkindən daha yüksək olur. Qadınların dilində reseptorların sayı kişilərinkindən çox olur. Qadınların ağrı reseptorları kişilərinkindən daha çox olur. Bunun səbəbi isə estrogen hormonudur. Bu hormon iltihabi prosesləri və ağrı reseptorlarını blokada edir. Ona görə də qadınlar kişilərə nisbətən ağrıya qarşı daha dözümlü olurlar. Qadınların rəng seçmə qabiliyyəti kişilərinkinə nisbətən yüksək olur. Buna səbəb isə qadınlarda X xromosomlarının olmasıdır. Qadınların dərisi kişi dərisinə nisbətən daha həssas olur. Qadınların dökündə əzələ toxuması yoxdur. Qadınların kişilərə nisbətən yüksək dizlişli səslərə qarşı daha həssas olurlar. Qadın beyninin elektrik aktivliyi yalnız yuxuda 10% aşağı düşür. Bu səbəbdən də onlar yatarkən də həssas olurlar. Qadınlar kişilərə nisbətən şirniyyata daha çox meyilli olurlar. Qadınların anadan gəlmə, iyi bilmə qabiliyyəti kişilərinkindən artıq olur. Qadınların 80%-ində sol sinə, sağ sinədən iri olur. Qadınların sinəsi havanın temperaturuna uyğun olaraq dəyişə bilir. Sinə isti havalarda yumşalır və sinənin cüləsi böyüyür.